Balakən rayonunun Nizami məktəbinə, Kalxoz bazarına yaxın bir məsafədə yeni tikilmiş həyətyanı ev satışa çıxarılıb. Torpaq sahəsi 400 sota yaxındır. Kanalizasiya quyusu hörülmüş, üstü betonlanmış, yəni işlək haldadır. Həyətində ayaq yolusu. İşıq xətti, su xətti çəkilmişdir. Elektrik işləri görülmüşdür. Girişdə seyfi qapıdır. Pol taxtası təzə vurulmuşdur. Mətbəx kimi nəzərdə tutulmuş. Xətlər, kanalizasiya, isti soyuq su xətləri qoyulmuşdur. Tavanı yetərincə hündürdür. Xeyli hündürlüyü var. Hamam ayaq yolusudur. Köklü polun xatları işlənmişdir. Yenə su xatları çəkilmişdir. Enli girişi var. Sol tərəfdəki də yəni geniş otaqdır. Evin girəcəyinin sağ tərəfində gördüyümüz iki otaq hazır deyil, yəni təmirə ehtiyacı var. Kupçalıdır. Evin tikintisində hər tərəfdə beton kəmərlər gedilmişdir. Ev küt barı kubikdən tikilmişdir. Həyəti hər tərəfdən kubik daş ilə hasar alınmışdır. Qiyməti videonun altında qeyd olunacaqdır. Bu ofisimiz Heydər Aliyev prospektində yerləşir. İki mərtəbəli binanın birinci mərtəbəsidir. Heydər Aliyev prospekti 61 nömrəli binadır. ...17 ildir bu işlə fəaliyyət göstərirəm rəsmi qaydada. Kiraya müqavilələri, beh müqavilələri, yəni peçatlı ştamplı, peçatımız, ştamplımız, nəzarət kitabçamız. Hər bir sənət rəsmiləşdirilir. Əmlakınızın saçında gecikmələr varsa, bu ofisə müraciət edə bilərsiniz, gördüyünüz ofisə. Hər bir gördüyüm işin cavabdehliyinə özüm cavabdehəm. Satışa qoyulan hər hansı bir əmlak bazar qiymətlərinə uyğun gələrsə, tez bir zamanda əmlakımızı bizim vasitəmizlə sata bilərsiniz.